İyi her iki komandanın heyeti hakkında. Həqiqətən də tam döyüşkən, çox iddialı heyətlə oynayacaqlar. Və budur artıq komandalar meydana daxil olurlar. Başlar və belə meydan sahibi Qəbələdən başlayaq. Bəlkə qonaqlardan başlayaq. Qonaqlardan başlayaq. Qəbələni axıra saxlayaq. Qonaqlardan başlayaq. İtiraz etmişsiniz. Və qonaq komandanın heyəti, bir komandası qapıda bir oyuncu transfer hüququunu tam olarak aldı Lil komandası. Ve maç başladı. Qəbələmizi onlar arzuluyuruq. Maça başlayan tərəf Lil olur. Ağ geyimdə Lil bugün çıxış edəcək. Qəbələ ənənəvi qırmızı geyimində. Bəlkə də bir növ mübahisəli vəziyyətin yaranmaması üçün. Əlləbçəndə Edər topladı. Edərin zərbəsi qeyri dəqiqdir. Top qapıdan aralı keçir. Qapını, qapını görür görməz. Zərbə indirdi. Ricardinho ona köməyə gəlib. Amma Zeynov özü ilələnmək istəyir görünür. İndiməz. Ricardinho top ötürür. Zərbə meydançasını ötürmək yerdən. Eyni ama qapıdır. Az qalara vurulacaqdı. Bu zərbə sanki fitili yandırdı. Və azarı çeşilər ayağa qalxıb. Bax belə an. Təkrarı izləyək. Təhlükəli vəziyyət yarana bilər indi rəqib cərimə meydançamızdadır. Qorşya, Qorşya ötürmə gəlir qapı qarşısına. Başla zərbə və bəxtimiz gətirdi. Edər. Bacarıqlı bir futbolçudur. Yəni boy da buna imkan verir. Yəni 1 metr 88 santimetr boya malikdir və təxminən topa da qalxdı 2 metri keçir. Heç bir deyim ansaq eyni dövrdə Qurban Qurbanovla eyni dövrdə çıxış edir. Və Edər az qala təhlükəli hücum göstərici. Bizi sevindirməyə bilməz. Zeynov, Bagali Dabo, top hələki Dabodadır. Bagali Dabo zərbə mövqeyi axtarır. Uzaqdan zərbəsi, top çərçivədən bir xeyli yan keçir. Filippo Zobisi ötürmə də etmək olardı. Ricardinho, Rəşad Sadiqov. Rəşad Sadiqovdan zərbə, rəqib futbolçu edən top istiqamətini dəyişir və gücdən zərbə. Qapını toxunulma saxlaya bilsək. O halda uzaqdan zərbə çox təhlükəli. Bir mövqələrinə qayıdacaqlar bir qədər sonra. Yəni, Wicks. Cinah müdafiəsi irəli getdiyi üçün uzaqdan zərbə! Təcrübəli qapçı bu zərbənin qarşısında Üçün Yama belə bəncə duruş gətirə bilməzdi. Məhsullar ötürmək isə Wicks'in adına yazılır. Wicks topu ötürmüşdü Azovic'ə və Azovic'in mükəmməl zərbəsi. Qəbalı müəllifini stadiondan düşürək.